Allahu Teala Kur'an-ı Kerim'de buyurur. İn tekfuru fe innallaha ganiyyun ankum. Eğer küfür etseniz bilin ki Allah'ın size ihtiyacı yoktur. Allah size muhtaç değil. Ve la yerda li ibadihi'l kufra. Ama Allah istemir ki kulları küfür etsinler. Razı değil. Qadağan edir. İcazə vermir. Razı deyil ki, bəndələri küfür edib şərik qoşsunlar. Və in təşkuru yaradahu ləkum. Əgər ona şükür etsəniz, sizdən razı qalar. Ona şükür etsəniz, ona ibadət etsəniz, ancaq ondan istəyib, ona dua eləyib, onu çağırsanız, sizdən razı qalar. Bu ayə, Əz-Zümər surəsi 7-ci ayə onu göstərir ki, Allah Teala günah işlerin edilmesine razı değil, icazə vermir. Qadağan edib, küfürü qadağan edib, razı deyil ki, insanlar kafirlik etsinler. Şirki qadağan edib, razı deyil ki, insanlar şərik qoşsunlar Allaha. Amma razıdır, icazə verib, yol göstərir ki, Allaha ibadət eləsinler, Allaha dua edib, Allaha şükür edib, Allah'ın buyurduqlarını yerinə yetirsinler.